Salam, bizim bugünkü dərsimiz fe'ldir. Hərəkət bildirən əsas nitq hissəsinə fe'l deyilir. Fe'lər nə etdi, nə edəcək, nə etməlidir, nə edəsidir və s. suallardan birinə cavab verəcək. Fe'l həm aktiv hərəkəti bildirir, həm də ki passiv hərəkəti bildirir. Aktiv hərəkət deyəndə yazmaq, oxumaq, danışmaq və s. bunlar nəzərdə tutulur. Passiv hərəkət deyəndə uzanmaq, yatmaq, fikirləşmək, düşünmək və s. nəzərdə tutulmuş olacaq. Fe'l quruluşca 3 yerə bölünür. Sadə, düzəltmə və mürəkkəb. Sadə fe'llərimiz kök və qrammatik şəkilçidən ibarət olur. Deməli, fe'llər lüğətlərdə məsdər formasında göstərilir. Maqmək şəkilçisi məsdərin şəkilçisidir. Siz sadə fe'lləri öyrənsəz, həm söz yaradıcılığı bölməsində, həm də ki fe'lin qrammatik məna növlərini fərqləndirməkdə sizə kömək etmiş olacaq. Yine keçək düzəltmə fe'llərimizə. Düzəltmə fe'llərimiz həm adlardan, həm də fe'llərdən yaranır. Adlar deyəndə bilirsiniz artıq, isim, sifət, say, əvəzi, zərf nəzərdə tutulmuş olacaq. Mən bir qismini yerləşdirmişəm nümunə üçün. Baxın, işləməkdən, ismindən işləmək fe'li yaranıb. Sonra deməli, qocalmaq, burada qoca sifətindən qocalmaq fe'li yaranıb. Pıçıldamaq, təqlidi sözdən yaranıb. Mənimsəmək, əvəzidən yaranıb. Birləşmək, deməli burada nədən yaranıb? Bir sayından yaranıb. Sonra digərlərinə baxırıq. Bunlar da fe'ldən fe'l yaradan şəkilçilərdir. Yazmaqdan yazılmaq, qorxmaqdan qorxuzmaq, gülməkdən gülümsəmək, bişməkdən bişirmək yaranıblar. Gördüyünüz kimi fe'ldən yaranıblar. Eyni zamanda da bu şəkilçini qeyd etməmişəm, amma diqqətli olursunuz. It, it, ut, üt şəkilsi. Fe'ldən fe'l düzəldən şəkilçidir. Adlardan düzəltməz. Baxın, burada bir dənə söz yazıram. Qorxutmaq. Deməli, qorxutmaq sözünü yazdım. Bu sözün kökü qorxmaq fe'lidir. Qorxmaq fe'lindən qorxutmaq fe'li yaranıb. Maqməkdir ki, qrammatik şəkilçidir, məsdərindir. Yəni, siz burada qorxu ismindən götürməyəcəksiniz. Çünki it, it, ut, üt fe'ldən fe'l yaradan şəkilçidir. Qorxmaqdan qorxutmaq yaranır. Bu qədər. Keçək digərinə. Lan, lən və laşlər şəkilçisi haqqında bir qeydimiz var. Bu söz bəzən bütöv şəkildə qalır, bəzən də la plus ş, la plus n formasında olur. Bunu müəyyənləşdirmək üçün məsdər şəkilçisindən kömək edirik. Maqməkdən. İndi bunu necə müəyyənləşdirəcək? Baxın, fərəhlənmək sözünü yazmışam mən bura. Lə hissəsindən sonra maqməkə əlavə elədim. Fərəhlənmək oldu. Və fikirləşirəm, oxuyuram sözü. Fərəhlənmək deyə bir fe'limiz yoxdur. Deməli, burada lən şəkilçisi imiş, fərəhlənmək imiş elə. Salamlaşmaq fe'limizə baxaq. Deməli, yenə gəlirəm mən burada. La'dan sonra maqməkə əlavə edirəm. Salamlamaq oldu. Və baxıram, oxuyuram. Bəli, bizdə salamlamaq fe'li var. Deməli, burada la plus ş şəkilçisi imiş. 2 dənə şəkilçi var imiş, bu birində bir dənə şəkilçi. Bu qədər bəsitdir, rahatdır. Bu sözlərə diqqətli olursunuz. Bunlarda yalnız bir dənə şəkilçi var. Məsləhətləşməkdə, üzləşməkdə, vidalaşmaqda, məktublaşmaqda və s. Bunları öyrənirsiniz. Çünki bizə vidalamaq deyə, rastlamaq deyə, məsləhətləmək deyə şəkilçilər, fe'llər daha doğrusu yoxdur. Diqqətli olun. Sonra bu haqda da bir qeydim var. Düzdür, hələ fe'lin qrammatik məna növlərinə var. Növbəti dərsdə keçəcəm. Amma yeri gəlmişkən demək istədim. Çünki həmin bu şəkilçilə laşləş, lanlən şəkilçisindən bağlı bir qeyddir. Bunları cümlə daxilində fərqləndirə bilərsiniz. Məzmunu əsasən müəyyənləşdirmək olur. Uşaqlar daşlaşdı. Bax, burada deməli, baxın uşaqlar. Burada lalə plus ş şəkilçisi var. Hardan bildim? Qarşılıqlı şəkildə icra edilən bir hərəkət nəzərdə tutulub. Amma beton daşlaşdı deyəndə bərkimək mənasındadır. Qarşılıqlı şəkildə hər hansı bir hərəkət icra edilməyib. Deməli, burada laşləş şəkilçisidir. Sonra, uşağın ayağı ayaqlandı, tapdalandı mənasındadır. Kimsə tərəfindən icra edilib bu hərəkət. La plus n-dır. Bir də deyirəm ki, insanlar ayaqlandı, yəni üsyana təşviq edildi, üsyana başladılar mənasındadır. Burada lanlən şəkilçisi olacaq. Həmin mənanı qoruyub saxlamadı. Sonra, bağ sulandı deyirəm.
Bu lalə plus n, lanən şəkilçisi aşağıda olacaq. Bax, sulandı deyəndə kimsə tərəfindən icra edilmiş bir hərəkət nəzərdə tutulur. Sulanmaq deyə bir fe'limiz var. Elə məzmun da özünü qoruyub saxlayır. Kimsə tərəfindən icra edilib. Bir də deyirəm ki, gözüm sulandı. Təbii bir hərəkətdir deyək də, təbii bir prosesdir deyək. Təbii bir prosesdir, göz sulana bilər, ona görə məlum növdədir. İndi ola bilsin ki, baxdım, fe'lin qrammatik məna növü haqqında məlumatı olanlarınız olar aranızda. İndi sual verə bilərsiniz ki, müəllim, bu niyə qayıdış növdə deyil, gözüm sulandı. Ona görə ki, təbii bir prosesdən söhbət gedir. Məsələn, qız bəzəndi deyəndə, qız hərəkət öz üzərində icra etmiş olacaq. Yəni, şuurlu şəkildə oturur, bəzənir. Və yaxud deyirəm ki, uşaq irəliyə atıldı deyirəm. Uşaq irəliyə atıldı deyəndə, uşaq bunu şuurlu şəkildə özü icra etmiş olur. Öz üzərində icra edir. Amma burada gözüm sulandı deyəndə, yəni bu təbii bir prosesdən söhbət gedir. Ona görə də məlum növdə deyəcəyik biz buna. Qayıdış növ demiş olmayacağıq. Sonra tava yağlandı deyirəm, məchul növdədir. Kimsə tərəfindən yağlanıb tava. Bir deyirəm ki, saçım yağlandı, yenə təbii bir prosesdən söhbət gedir. Ona görə məlum növdə olacaq. Bu qədər bəsit. Yəni qayıdış növ deməyəcəksiniz. Lanən burada bütöv götürüləcək. Cümlə daxilində müəyyənləşdirmək olur. Sonra keçək digərinə. Dır, dir, durdur şəkilçisi haqqında sizə məlumat verim. 4 cür yazılan şəkilçimizdir. Bu şəkilçisi artıq tanışdır. Həm şəxs xəbəri şəkilçisi olur, həm də ki, fe'ldən fe'l düzəldən leksik şəkilçi. Bunu necə fərqləndirmək olar? Yenə bizə kömək edən maqmək şəkilçisidir, məstər şəkilçisi. Deməli, mən bunun leksik şəkilçi olduğunu müəyyənləşdirmək üçün maqmək şəkilçisini əlavə edirəm. Məzmun varsa, məna qorunursa, leksikdir. Yoxdursa, qrammatik şəkilçidir. Baxın, şagirddir ismini yazmışam bura. Baxın, şagirdirmək yazmışam. Bizə şagirdirmək bir fe'li yoxdur. Deməli, bu qrammatik şəkilçiymiş. Baxdır fe'lini yazmışam. Sonra maqa əlavə edirəm. Baxdırmaq. Bəli, mənim baxdırmaq fe'lim var. Deməli, dır burada leksik şəkilçidir. Bu qədər bəsit. Gördüyünüz kimi rahatdır. Çəkdir, çəkdirmək. Bəli, bizim belə bir fe'limiz var. Oyundur yazılıb, oyundurmaq olmur. Deməli, belə bir fe'limiz yoxdur. Burada qrammatik şəkilçiymiş. Yəni, məzmun qorunmursa, deməli, qrammatikdir. Məzmun qorunursa, leksik şəkilçidir. Bu qədər rahat. Sonra mürəkkəb fe'lər haqqında məlumat verim. 2 və daha artıq müstəqil mənalı sözün birləşməsindən yaranır. Zərf kimi həm bitişik, həm defisli, həm də ayrı yazılmış olacaq. Deməli, bitişik yazılan mürəkkəb fe'lərimiz bunlardır, azdır, sağollaşmaqdır, istiotlamaqdır, xudahafizləşməkdir, xoşhallanmaqdır, toz soranlanmaqdır. Bunlar deməli bizim bitişik yazılan mürəkkəb fe'lərimizdir. Mürəkkəb fe'lər bir neçə yolla əmələ gəlirlər. Olmaq, etmək, eləmək, qılmaq köməkçi fe'lərinin digər nitq hissəsinə qoşulması vasitəsilə. Necə? Məsələn, deyirəm ki, yaxşı olmaq, yaxşı oldum deyirəm. Olmaq. Nə etdim? Yaxşı oldum. Bu cümlədə elə parçalanmır, yəni sintaktik təhlil eləyəndə birlikdə götürəcəyik. Burada deməli sifətin köməyi ilə yaranıb. Dost olmaq deyəndə ismin köməyi ilə yaranıb. Görürsünüz, dost hissəsi. Birinci olmaq desəm, yarışda birinci oldum. Nə etdim? Birinci oldum. Görürsünüzmü? Burada sayın köməyi ilə yaranmış oldu. Birinci olmaq. Yəni, müxtəlif nitq hissələrin köməyi ilə mürəkkəb fe'l yaratmış oluruq. Sonra Aə, yayə şəkilçisi var. Bunun vasitəsilə də mürəkkəb fe'l yaratmaq olur. Bu qoşulur bilmək fe'linə. Baxın bu şəkildə. Oxuya bilmək, danışa bilmək, yaza bilmək şəklində olacaq. Bunda nəzərdə saxlayın ki, mürəkkəb fe'lərimizdir. Sonra əks və yaxud yaxın mənalı sözlərin köməyi ilə də yaranır. Oturur, durur, çalışır, vuruşur və s. Ib şəkilçisi və bu sözlərin vasitəsilə yaranmış olur. Məsələn, deyirəm ki, gəlib çatmaq, ötüb keçmək şəklində mürəkkəb fe'lərimiz yaranır. Həmçinin bəzi deməli fe'li bağlama şəkilçilər vasitəsilə yaranmış olur. Mürəkkəb fe'lərin bir qismi, baxın, fe'li bağlama şəklində olur. Baxa-baxa, Aə şəkilçisi vasitəsilə yaranır. Aə. Sonra gələr gəlməz,
ar, ər şəkilçisi vasitəsilə də yaranmış olur. Bunlar da biz mürəkkəb feil deyəcəyik. Sonra həmçinin frazoloji birləşmələr də var. Bunlar da deməli mürəkkəb feil sayılacaqlar. Həmçinin burada deməli belə bir qeydimiz var. Bu haqda da sizə məlumat verim. Eləmək, etmək, olmaq, bilmək bəzən mürəkkəb feil olmurlar, sadə feil olurlar. Bu zaman sadə feil olanda tək olurlar, yəni eləmək, etmək, olmaq, bilmək tək götürülür. Cümlənin xəbəri olacaqlar. Baxın. Nə vaxt olur bu? Eləmək, etmək feilləri yerinə yetirmək mənasında olanda. Məsələn, mən tapşırıqlarımı etmişəm. Mən tapşırıqlarımı yerinə yetirmişəm. Gördünüz, əvəzləyə bildim. Bu şəkildə nə etmişəm? Etmişəm, kim, mən, nəyi, tapşırıqları. Gördünüzmü? Müstəqil şəkildə cümlənin xəbəri oldu. Müstəqil şəkildə sintaktik təhlilə cəlb edilə bildi. Olmaq feili yaşamaq, iştirak etmək, var olmaq, mövcud olmaq mənalarını ifadə edəndə. Məsələn, iclasda oldum, iclasda iştirak etdim, əvəzlədim. Gördünüzmü, necə rahatdır? O şəhərdə olur. O şəhərdə yaşayır. Nə edir? Yaşayır. Kim o? Harada? Şəhərdə. Nə edir? Olur. Bu şəkildə, müstəqil şəkildə cümlənin xəbəri oldu. Bu qədər bəsitdir. Sonra bilmək feili, deməli, məlumatı olmaq mənasını ifadə etdiyi zaman müstəqil feil olur. Sadə feil olur. Mən artıq buna mürəkkəb feil deməyəcəm. Məsələn, mən bunları bilirəm. Yəni, mənim bunlar haqqında məlumatım var şəklindədir. Bu zaman sadə feil olacaq. Bugünlük dərsimiz bu qədərdir. Gördüyünüz kimi çox rahatdır. Hər hansı bir çətinlik yoxdur. Ümid edirəm ki, anladınız. Sağ olun.